Abşeron rayonu Xırdalan şəhərində yerləşən yaşayış binalarından birinin qarşısında gecə saatlarında 10-12 yaşlarında tək başına gəzən oğlana rast gəlinib. Bədənində müxtəlif yaralar olan bu azyaşlıya kimin xəsarət yetirdiyi bəlli deyil. Onu gecənin qaranlığında tapıb polisə müraciət edənsə vəkil Vamiq Şükürovdu. Məsələ ilə bağlı ətraflı məlumat əldə etmək üçün onunla görüşdük. Marketdə gecə saat 1-ə işləmiş bir uşağın valideyn nəzarətindən kənar, valideyni olmadan durub gözlədiyinin şahidi oldum. Onunla ünsiyyət saxladıq, xeyli belə deyək, çalışdıq ki, isti münasibət quraq ki, biz ətraflı danışsın və xeyli danışdıqdan sonra bizə bildirdi ki, valideyni harasa gedib, deyəsən bazarlıq eləməyə və uşağa da deyiblər ki, bayırda gözlə və uşaq özü deyib ki, mən elə bayırda gözləyəcəm, siz də gedin gəlin. Vəkil bildirir ki, o uşağa inanmayıb, çünki uşağın qolunda, biləyində yanıq, əllə yetirildiyi istisna olunmayan xəsarət izləri var. Vəkil uşağı onun dediyi ünvana aparıb, qapını döysə də açan olmayıb. Daha sonra bina sakinləri ilə birlikdə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edilib, baş verən hadisə haqda bildirilib. Az sonra hadisə yerinə polis əməkdaşları gəlib. Polis əməkdaşları qeyd edilən ünvana gələndən sonra mənzilə baxış keçirilib. Faktla bağlı hazırda Abşeron rayon polis idarəsində təhqiqat araşdırması aparılır. Uşağın aldığı xəsarətin səbəbləri və dərəcəsini müəyyənləşdirmək üçün məhkəmə tibbi ekspertizası təyin olunub. Hazırda uşaq polisin nəzarətindədir və tam təhlükəsizlikdədir. Və hazırda araşdırmalar aparılır və araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Qaranlıqda, soyuq havada, çirkli paltarda, əlində, qollarında yaralarla, valideynsiz bayırda qalan bir uşaq. Mənzərəyə hansı yandan baxırsan bax, həssas və ağırdır. Hələlik bəlli deyil, ailə mi, uşaq mı problemlidir? O da bəlli deyil ki, hansı şəraitdən yaranıb bu mənzərə. İş yenə ümidə qalır. Ümid edək ki, sadəcə səhlənkarlıqdır. Daha ciddi səbəb yoxdur. Ancaq səbəblər dəqiqləşənəcən, azyaşlının bugünə qədərki və bundan sonraki taliyi hər kəs üçün maraqlıdır. Diqqət mərkəzindədir. Çünki heç bir əziyyət, əzab nə ilahi, nə də hüquqi ədalətdən kənarda qalmır. Niftulla Məmmədli, Aydan Əliyeva, Heydər Rəsulzadə, Elçin Tağıyev, Ruslan Həsənov, ATV Xəbər.